Yunus Əmre in üstünü dəstəkləsin, amma Plus kino teatrında Türkiyə istehsalı Komandir filminin qala gecəsi keçirilib. Baş rollarını Məftəqlis və Aslan Günərin canlandırdığı film Türkiyə silahlı qüvvələrinin Fərat qalqanı əməliyyatında baş verən real döyüş hadisələrindən bəhs edir. Türkiyə Silahlı Qüvvələrinin sərhədiyana ərazilərindən biri olan və terror təşkilatının Suriyanın şimalında dəhliz yaratmasının qarşısını almaq üçün başladılan Fırat qalxanı əməliyyatında baş verən real hadisələr əsasında yazılan komandir filmi döyüş, dram və triller janrındadır. 10 illik çalışmanın ürünü bu layihə o 10 illik zaman dilimində tamamilə milli duyğuları Türk Silahlı Kuvvetleri'nin sınır ötesindeki operasyonda yaşadıklarını, birlik ve beraberliğimizi önemini anlatan birçok şeyi filmin içerisinde her sahneye bölüm bölüm yerleştirdik. Fırat Kalkanı operasyonunda şehit vermiştik, 13 tane şehit vermiştik. Onların oradaki yaşadığı durumdan düşünülerek kurgulandı ve tasarlanadı proje. Sinemasal anlamda da çok kuvvetli bir film. Müzikleriyle, görselleriyle, aksiyonuyla, gerçekliğiyle 7'den 70'e kadın erkek herkesin ilgisini çekeceğini düşündüğümüz bir film. Suriya'nın Elbab bölgəsində baş verən hadisəyə Türkiyə xüsusi təyinatlı qüvvələrinə məxsus 4 nəfərlik xüsusi təyinatlı dəstənin müdaxiləsindən və orada şəhid olan dostlarının cənazələrini Türkiyəyə gətirmək üçün aparılan mübarizədən bəhs edən film reallığa uyğunluğu baxımından hər cür risk və təhlükələri gözə alaraq çəkilib.